Şərq və Qərbin astanasında adlı konsertə başlayırıq. Solistlər, Respublika və Beynəlxalq müsabiqələr laureatları Canel Nəcəfli və Aytən Rüstəmli. Müşahid edirlər, Əli Talıbov. Kənan Salıbov. Və Cəfər Həsənov. Thank you.
Кастор Пьяццолла, «Адио Сонино». Кастор Пьяццолла, «Либертанго».
Astor Piazzolla, Oblivion. Thank you.
Thank you.
Johannes Brahms, 5 nömrəli macar rəqsi. Amma maraqlı yolu axıra qədər davam etdi.
Bu sintezinin məqsədimiz şərq və qərbin musiqi mədəniyyətini birləşdirib nümayiş etdirmək idi. Kemalçı dedikdə çoxumuzun ağlına muğam, trio kimi fikirlər gəlir. Sadəcə biz kemalçının əks tərəflərini də göstərmək istədik. Bundan əlavə gördüyünüz kimi bütün alətlər, bütün əsərlərimiz bas sazları alət ilə ifa olunub. İlk dəfədir ki, orkestrdən kənar bu cür qrup ilə bu alət ifa olunur. Bu ideyanı bizə dəyərli xalq artistimiz, Milli Konservatoriyanın rektoru Siyavuş müəllim Kərimi tövsiyə edib. Dəyərli təşəkkürümüzü bildirir Siyavuş müəllimə. Bu layihədə olan əməyi olan hər kəsə dəyərli təşəkkürümüzü bildiririk və müşahidçilərimizə də ayrıca təşəkkürlər düşür. Və qanun ümumiyyəsi Cəhər Əsanı. Burada bir çox xarici ölkə səfirlərinin və əcnəbi qonaqları olduğu üçün çıxışımı ingilis dilində də söyləmək istərdim. Good evening, ladies and gentlemen. I would like to repeat my speech in English as foreign guests of the diplomatic missions are participating in our event. First of all, we wish to thank all those who attended our concert. I would like to speak a bit about our group. It was my idea to create, this group, and I arranged some of the compositions for violin and kemancha. The concept was to connect Eastern and Western musical culture and to show other side our national music instrument, the evocative kemancha. Thank you to Aytan for accepting my offer and supporting the project. And also there is an instrument called the bassas, akin to a double bass, but it's also our national instrument. As you see, the lower part looks like our saz, yet bigger. This idea of using the bassas was proposed to us by people's artists and rector of National Conservatoire by Mr. Siyavuş Kerimi. Thank you. We would like to thank everyone who supported us and special thanks to our accompanists. Axşamınız xeyir olsun. Gələn hər kəsə təşəkkürümü bildirirəm və mən də öz növbəmdə bəzi təşəkkürlərimi çatdırmaq istəyirəm. Ümid edirəm ki, dəyərli vaxtınızdan bizə ayırdığınız dəqiqələrdə sizlər üçün xoş təsirat yarada bildik. Cəmilin də dediyi kimi bu ilk dəfə idi kemança və skripkanın sintezi. Yəqin ki, sizlərə də xoş anlar yaşatdıq və mən də öz növbəmdə Azərbaycan Milli Konservatoriyasından gələn Sevil xanım sizə təşəkkürümü bildirirəm, Lalə xanım sizə, ümid edirəm ki, sizə xoş dəqiqələr yaşatdıq və maraqlı oldu. Bundan əlavə üzərində əziyyəti keçən bütün müəllimlərə, mənə ilk kemança tutmağı öyrədən ilk müəlliməmə, Aytən müəlliməyə, daha sonra Elşan müəllimə, Altaq xanım, bütün müəllimlərə təşəkkür bildirirəm və bildirmək istəyərdim ki, mənim bu qədər inkişaf etməyimdə rolu olan Tərənə müəlliməmin ruhu buradadır, özü burada olmasa da onun da qarşısında baş eləyəm. Ona çox təşəkkür edirəm sizə. İdeyamızı eşitdiyi ilk gündən bugünə qədər bizə hər zaman dəstək olan Azərbaycan Milli Konservatoriyasının, hansı ki orada hələ də magistr təhsil alıram, rektoru Siyavuş Kərimi öz təşəkkürümü bildirirəm. Həmşə gənclərə dəstək edir.
Və valideynlərimə, fikirlərimə, cəlimlərimə təşəkkürümü sənə bildirirəm. Uşaqlar, hər birinizə mən də təşəkkür bildirirəm ki, ilk gündən bizimlə çiyin-çiyinə bir yerdə məşq edirik. Sizə bu gözəl konserti çatdırmağımız səhnə arxasında daha çətindir. Yəqin ki, hər biriniz bunu başa düşürsünüz. Əli, sənə, Kənan və Cəhəmin sizə təşəkkürümü bildirirəm. Belə, indi isə mən də çıxışımı ingilis dilində davam etdirmək istəyirəm ki, gələn qonaqlarımız da başa salam bilim. Good evening. I express my deep gratitude to everyone who came. I hope you enjoyed every minute spent here. And I would like to thank the head members of the diplomatic missions and other honored guests who visited our concert, folk artists, artists, my teachers, my family, my friends, and of all. And also I would like to thank my first teacher and who taught me to hold Kamancha, and who was by my side and helped me to grow, and Mrs. Tarana Elieva, whose spirit is always with me, in so that she is not among us anymore. I am grateful to our folk artist Yavuz Kerimi, because in this project from first day he helped us and he supported us in this project, but most of all I want to thank Janel. Despite all the difficulties we experienced it, behind the silence we made it. Also, this is our first job, but I believe it will be sustainable. And ve son olarak konsertimizin son nömrəsinde biz Ümumilli Lider, Azərbaycan Respublikasının Ümumilli Lideri Ulu Öndər Heydər Əliyevin 100 illik xatirəsini ithaf etdiyimiz Azərbaycan əsəri ilə konsertimizi sonlandırmaq istəyirdik. Çox sağ olun. The final piece is devoted to the centenary of the birth of our national leader, Heydər Əliyev. Thank you.
sona çatdırırıq.